Sumqayıt şəhər 3-cü mikrorayon Bakı küçəsi 18 ünvanında yerləşən DN Studio gözəllik salonu artıq xidmətinizdədir. Hər bir qadın gözəl görünmək arzusundadır. Sizin arzunuzu DN gözəllik salonu reallaşdıra bilər. Salonda hər növ gözəllik xidməti göstərilir. Sizləri Sumqayıtda yeni fəaliyyətə başlayan DN Studio-ya dəvət edirik. DN Studio 3-cü mikrorayon Bakı küçəsində yerləşir. Salonumuzda saç, vizaj, manikür, pedikür, piercing, saç qaynağı, ambre balyaj, masaj, lazer və s. xidmətlər göstəririk. Özünüzə dəyər verən baxımlı xanımlar, hər birinizi yolunuzu səbirsizliklə gözləyirik. Siz DN Studio-ya müraciət etməklə peşəkar ustaların yüksək səviyyəli xidmətindən yararlana biləcək və razı qalacaqsınız. Gözəllik salonu keyfiyyətli xidməti və sərfəli qiyməti ilə digərlərindən fərqlənir. Lalə Əliyeva, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.